keysərinin öhdəsindən gələ bilmək, məhsuldar işləmək, başqaları ilə qarşılıqlı əlaqələr qurmaq və öz potensialımızı həyata keçirmək bacarığıdır. Zehni rifahın əksikliyi təşkilatın ümumi fəaliyyətində keyfiyyətə birbaşa təsir edir. Təşkilatın qarşısında qoyduğu hədəflərə çatmasında maneələr yaradır. İşçilərin zehni sağlamlığının qeydinə qalan və sağlam bir iş mühiti yaratılan təşkilatlarda məhsuldarlıq yüksək səviyyədə olur. Zəif ünsiyyət əlaqələri, açıq və şəffaf ünsiyyətin əksikliyi, davranış səriştəsindəki yetərsizlik və s. kimi misallar göstərmək olar. Tapşırığın icrası üçün təyin olunan son zaman tarixinə qədərki olan müddətdə işin icra mərhələsi ilə bağlı işçiyə edilən davamlı təzyiqlər. Bu da bir müddət sonra zehni yorğunluğa və istəksiz çalışmağa səbəb olur. Bəzən bunu istəkli olaraq işçi özü edir. Bir çox işçi missiyasının əhəmiyyətini sübut etmək niyyəti ilə uzun saatlar çalışmağa meyillidir. Bu vəziyyət tükənmə, depressiya, stres kimi mənfi cəhətlərin baş qaldırmasına yol açır. Yaxşı xətt rəhbərliyi rifahı təşviq etməkdə, narahatlığın ilkin əlamətlərini aşkarlamaqda və ilkin müdaxiləni başlatmaqda həlledici ola bilər. Zəif xətt rəhbərliyi isə əksinə, doğru olmayan davranış yolu ilə psixi sağlamlıq problemlərinə səbəb ola bilər. İnsan resursları mütəxəssisləri ilə bərabər struktur bölmə rəhbərləri də əməkdaşlarının zehni rifahının sağlam olmasında maraqlı olmalıdırlar və problem aşkar edildiyi zaman dərhal həll yolları axtarmaq istiqamətində hərəkətə keçməlidirlər. İdeyanın dəyərləndirilməməsi, qərəzli qərarların verilməsi, işçiyə təyin olduğu vəzifədə yalnız icraçı kimi baxılması, işçini narahat edən və düşündürən məqamlardır. Eyni və bəzən də daha artıq əmək sərf edən əməkdaşın qiymətləndirilməyib, digərinin dəyərləndirilməsi işçinin motivasiyasına təsir edir. Zəif tərtib edilmiş iş və ya rollar, ailə daxili münasibətlər, şəxsi problemlər, iş yükünün çoxluğu və çox zamanda zəif idarə etməni zehni rifah problemlərinə səbəb kimi göstərmək olar. Təcrübə nə göstərir? Əksər hallarda işçilər iş yerlərini tərk edərək, bəlkə daha az maaşlı, lakin daha xoşbəxt hiss etdikləri iş məkanlarını tərcih edir.
problemi yaşayan əməkdaşlar ilk öncə açıq və şəffaf ünsiyyətlə yanaşmaq ən doğru seçimdir. Əgər işlərində ləngimə və ya digər komanda yoldaşları ilə münasibətlərdə, ünsiyyətdə zəif əlaqələr müşahidə edirsinizsə, ilk öncə həmin əməkdaşla tək bir ortamda ikilikdə danışmağa üstünlük verin. Onunla aranızda keçən bu ünsiyyətin qorunacağına və digər əməkdaşlara yansımayacağına qarşı tərəfi inandırın. Verəcəyiniz suallar işçiyə vəziyyəti öz sözləri ilə izah etmək üçün, ona geniş bir fürsət vermək üçün sadə, açıq və mühakiməsiz olmalıdır. Səmimi bir mühit yaradın və problemi dilə gətirməsi üçün onu təmkinlə dinləyin. Şəxs sizin rəhbər olaraq dəstəyinizi görərək özünü güvəndə hiss etməlidir. Çünki güvən və səmimiyyət hissini yaratdığınız zaman sizə qarşı səmimi olub, onu narahat edən məqamları dilə gətirəcəkdir. İşçilərin rifahına əsas təsir göstərən və eyni zamanda zehni rifah problemləri ilə mübarizə aparan hər kəs üçün ilk təşkilata əlaqə nöqtəsi xətti rəhbərlər olduğu üçün onların rəhbər lider bacarıqlarının formalaşmasında və inkişaf etdirilməsində təşkilatlar maraqlı olmalıdırlar. Bir çox təşkilatlar üçün bu məsələ diqqətdən kənar və ya önəmsiz olsa da, sağlam düşüncəli mühitin təşkili və qorunub inkişaf etdirilməsi çox vacibdir. İşçilər daim dinlənilməli, fərdi diqqəti, qayğını, təşkilat üçün necə əhəmiyyətli bir əməkdaş olduqlarını hiss etməlidirlər. Yalnız bu halda təşkilatın fəaliyyəti uğurlu, davamlı, hədəflər isə əlçatan olacaqdır. Ümid edirəm video sizlər üçün faydalı oldu. Əgər videomu bəyəndinizsə kanalıma abunə olmağı və növbəti videolardan xəbərdar